vaxtınız xeyir əziz tamaşaçılar. Hər birinizi xoş gördük. Yenidən biz eyni kanalda, eyni saatda yüz ölçüb bir biçirik. Bugün də çox maraqlı mövzumuz və qonaqlarımız var. Odur ki, hər birinizi xoş gördük. Şəlalə xanımı salamlayıram. Öncəliklə xoş gördük Şəlalə xanım. Bugün nə eləyəcəksə onu az sonra tamaşaçılarımıza təqdim edərik. Çünki qonaqlarımızı gözlətmək istəmirəm. Qonaqlarımız var. Və bugün bir şirin şəkər, dilli dilavər bir xanım var ki, onu istəyirəm özəlliklə təqdim edeyim. ATV kanalının ən çox belə dilli dilavər hesab edilən, belə deyəndə ki, mətanət hər şey yetərlidir. Mətanət Əliverdiyeva bizimlə birlikdədir. Xoş gördük, xoş gəlmişsən Mətanət. Nəhayət bizim verilişə gəldin, çıxdın. Biz bəli, vaxt etibarilə mən tamaşaçılarımıza açıqlayım. Həmişə istəyirdim Mətanəti verilişə dəvət edeyim, amma onun veriliş vaxtı ilə mənim çəkiliş vaxtım heç cürə üst-üstə düşürdü, alınmırdı. Ona görə qismət deyilmiş. Qismət bugün nəymiş? Eşidəndə ki, Mətanətin verilişi hələ start götürməyib, dedim gəl. Və əlbəttə ki, çox sevdiyimiz bir sənətçi Niyam Salami bizimlə birlikdədir. Xoş gəlmişsən Niyam. Çox sağ olun, minnətdaram. Elə mən də Mətanət kimi gör neçə vaxtdır gəlirəm. Gəlir. Mətanətdən elə kəbini bugünə kəstirdik. Zamanı gözləmək lazım imiş demək ki. Və daha bir qonağımız var. Bağbanımız bugün bizim mövzumuzla bağlı çox maraqlı müzakirələrimiz olacaq. Eyni zamanda göstəriləri də olacaq. Arif müəllim İsmailov. Xoş gördük sizi də. Sağ olun. Mən də bütün tamaşaçıları da, qonaqlarınızı da salamlayıram. Öz işlərim barəsində yaxşı məlumatlar verərəm tamaşaçılara. Bəli, irəliləyən dəqiqələrimizdə bütün məlumatları tamaşaçılarımıza çatdıracağıq. Daha bir qonağımız isə Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Nəbatat Bağının Bağ Təsərrüfat Müdürü İlkin Şəfiyevdir. İlkin, siz də xoş gördük, xoş gəlmişsiniz. Sağ olun, xoş gördük. İlkin artıq bizim verilişimizdə ikinci dəfədir qonaq olub. Bir dəfə İlkinlə birlikdə biz ağac əkmişdik və bəli, ağacımız biraz yaxşı yetişmədi, qurutduq onu biz. Ona görə ki, ona mütəmadi qulluq lazım idi. Biz də onu eləyə bilmədik. Mən Mətanətin ümidinə qoydum. Mətanət mənim ümidimə qoydu. Axırda gördük ki, limon ağacımız qurumağa doğru gedir. İlkin, siz bizim verilişimizdə bir dəfə calaq elədiniz. Bunu tamaşaçılarımız da gördülər. Bugün də bir əkimimiz olacaq. Dipçək gülü əkim tamaşaçılarımıza göstərəcəyik. Həm də izahlı şəkildə göstərək ki, tamaşaçılarımız da görsünlər. Ümumiyyətlə, bugünkü məqsədimiz ondan ibarətdir ki, payızda gül əkimi, dipçək gülləri, dekorativ güllərin becərilməsini tamaşaçılarımız bilmədiklərini bizdən öyrənə bilsinlər. Daha doğrusu, məndən öyrənə bilməyəcəklər. Mən sizin sayənizdə öyrənəcəm. Sizdən də tamaşaçılar öyrənəcəklər. Buyurun, gəlin, görək nə eləyəcəyik. Harada sizin kölgəliydi. Budur bu. Deməli, Öncə başlayaq, bu nədir? bu roya bitkisidir. Bu da ev şəraitində becərilən bitkilərdəndir, yəni geniş becərilən bitkilərdəndir. Bu bitkinin yəni elə də güclü torpağın qidalılığına, yəni qulluğa elə də çox tələbkar deyil, yəni ehtiyacı yoxdur. Birinci demək bizim məqsədimiz nədir? Bitkini nə vaxt dəyişirlər? O vaxt dəyişirik ki, bitki artıq öz yerinə sığmır. Köklər artıq gördüyünüz kimi altdan çıxıb və bəli, bəzi bitkilərdə hətta yuxarıdan çıxır, yəni köklər. Bundan əlavə bitki bir dipçəkdə uzun müddət qaldıqda orada həm qida maddələri azalır, həm orada zərərli mikroelementlər, mikroorqanizmlər çoxalır. Bundan əlavə də orada kolinlər əmələ gəlir. Yəni nə qədər vaxtdan sonra, yəni ancaq o böyüdükdən sonra dəyişmək lazımdır? Normal bir il götürülür. Yəni bir bitki bir ildən sonra mütləq dəyişilməlidir qabı. Ancaq bu bəzi bitkilər var ki, çox sürətlə inkişaf eləyir. Onu ildə 2 dəfə də dəyişə bilərsən qabını. Demək, burada dipçəkdə, torpaqda artıq kolinlər əmələ gəlir. Kolinlər də bitkilərin ifrazatı sayılır. Yəni bu ifrazat toplandıqca bitkiyə zərər verir. Bundan başqa bitkini suladıqca torpaqda turşulaşma gedir. Elə bitkilər var ki, torpağın turşuluğuna həssasdır. Yəni yüksək turşuluqda bitə bilmir. Ona görə də bu zaman bitkilər başlayır xəstələnməyə. Yəni mikroelementləri, qida maddələrini torpaqdan götürə bilmir. Havalanma artıq zəifləyir. Buna görə də artıq mütləq dipçək dəyişilməlidir. Lakin dipçəyi də dəyişərkən
çox da iri dibçəyə qaçmaq lazım deyil. Yəni bitkinin Nəzərə almaq lazımdır kökünü. bitdiyi qabdan çox az bir böyüklükdə, yəni yüksək böyüklükdə, yəni 3 dəfə artıq yox. Uzağı 2 dəfə böyük öz bitdiyi yerdən. Başlayaq o zaman. Siz necə əkəcəyik onu göstərin. Öncə nə etmək lazımdır? Götürdük biraz böyük qabı. Hə, biraz böyük qab götürülür. Bundan əlavə drenaja diqqət yetirmək lazımdır. Dibçəkdə drenaj sisteminə diqqət yetirilməlidir. Drenaj kimi müxtəlif materiallardan istifadə olunur. Yəni bunlar nə işə baxır bilirsən? Əlbəttə ki. Deyir. Qayçı budayıram, ondan güləkirəm, məndə də var. Aha. Demək bilir. Yox, bilir. Aha. Drenaj kimi müxtəlif materiallardan istifadə olunur. Yəni əsasən keramzit daha məsləhətdir, keramzit istifadə etmək. Lakin biz əlimizdə olandan istifadə edirik. Məsələn, çınqıl, çay daşı, müxtəlif balıq qulağı. Əlimizdə nə varsa ondan istifadə Bəli, edirik. Yəni özümüzü dağa daşa salmayaq. Bəli. Nə varsa ondan istifadə edə bilərik. Gəlin biz də hal-hazırda əlimizdə olandan istifadə edək. Reklamlara ayrılaq. Reklamlardan dərhal sonra yenidən yüz ölçü bir biçirik və sizə göstərəcəyik necə əkirik bu dibçəyi. Bəli, əziz tamaşaçılar, yüz ölçü bir biçirik. Diqqətiniz bizdə olsun. Hazırda biz gülün əkilməsi prosesini mən sizə göstəririk İlkinin vasitəsilə. Buyurun İlkin. Öncə o daşlardan burası alırıq. Bəli, İçərisində nə qədər olmalıdır? drenaj hardasa 2-3 sm drenaj. İçi dolmalıdır. Bəli, dolmalıdır alt hissədən. Aha. Niyam, sən də belə əkirsən, görürəm. Əvvəl sözün açığını deyək, əvvəl elə bir şey yox idi. Yəni rayonda böyümüşəm, masalda böyümüşəm. Elə yəni nəyi görmüşəm, ondan istifadə eləmişəm. Amma indiki metodu deyək, bax bu o daş, o süzməni kömək eləyir, su necə deyirlər, torpaq lehmə kimi qalmamalıdır dibçəyin. Aha, bu ona görədir, süzməyə görədir. Suyu süzmək üçün su altında qalıb, yəni ziyan verməsin bitkiyə, köklər çürüməsin deyə. Daha çox rütubətli orada Bəli. saxlamasın deyə. Sonra nə əlavə eləyirik bu daşlardan sonra? Daşlardan sonra artıq biz torpaq qarışığı, substrat əlavə eləyirik. Bu hər biri bitki Buradan üçün. bunu götürün, qoy tamaşaçılarımız da görsünlər onun torpağı. Baxın belə. Göstərək oradan. Bu hər bir bitki üçün müxtəlif tərkibdə hazırlana bilər. Biz indi normal tərkibdə hazırlamışıq, yəni nisbətdə birin birə nisbətində peyin çürüntüsü. O xüsusilə hazırlanmışsınız, deyil Bəli. mi? Aha. Peyin çürüntüsü, qum, bir də torfdan ibarət tərkib hazırlamışıq. Lakin elə bitkilər var ki, yəni bu torf tələb olunmur. Məsələn, kaktuslarda tələb olunmur. Yəni hərəsinin öz tərkibi var. Buna uyğun məsləhətləşib eləmək lazımdır. Bəli, Əgər biz bəli. evdə bunu ediriksə. Amma biz də çalışırıq ki, kimlərsə məsləhətləşməyə bilər. Yəni imkan daxilində ola bilər ki, ya ətrafında elə bir adam yoxdur ki, getsin, soruşsun. Ona görə də bu mövzunu işləməkdə məqsədimiz ondan ibarətdir ki, bizdən baxıb görsünlər. Efirdən baxıb görsünlər ki, necə qulluq etmək lazımdır, necə əkib becərmək lazımdır. Nə qədər bundan əlavə eləmək lazımdır? Müəyyən qədər əlavə olunur. Sonra dibçəyimizi çıxartmaq. Dibçəyi çıxarmağın xüsusi yolu var. Yolu odur ki, birinci sulanmalıdır dibçək. Nəm olmalıdır ki, rahat çıxsın. Sonra əlimizlə incilvarı boşaldırıq dibçəyi. Sonra aşağı əyərək. Siz heç evdə dibçək gülü əkirsiniz, yoxsa ancaq işinizə görə nəbatat bağında edirsiniz? Yox, mən həvəskar olduğuma görə evdə də əkirəm. Sonra baxırıq bitkiyə. Əgər çürümüş köklər Belə varsa, göstərək ki, tamaşaçılar da görsün onu ekrana. əgər dibçəkdə çürümüş köklər, xəstə köklər varsa və yaxud artıqdırsa, uzundursa köklər, müəyyən qədər qısaldılır iti qayçı ilə. Sonra müəyyən qədər öz torpağı da altdan mümkün qədər köhnə torpaq azaldılır. Çünki artıq burada zərərli maddələr
artıqlıq təşkil edir. Çox az miqdarda bitkinin köklərini çox zədələməmək şərti ilə. Aha. Əgər bitkinin kökləri zədələnərsə bu anda nə ola bilər? Yetişməyə bilərmi? İnfeksiya düşə bilər, bəli. Müxtəlif göbələk xəstəlikləri düşə bilər. Elə onu siz hazırlayaraq istəyirəm bildirəsiniz. Əgər ora hər hansı bir yoluxucu xəstəliklər düşərsə, onu nədən hiss eləyir? Yarpaqlarından yoxsa? Bəli, köklərdə çürümə getdikcə artıq yerüstü hissəsinə təsir eləyir və yarpaqlarda saralmalar, çürümələr, qaralmalar baş verir. Baxın, dibçək güllərində adətən belə gördüyümüz kimi burada da var. Yarpağın lap uc hissəsindən qurumaq kimi əmələ gəlir. Bu nə ilə əlaqədardır? Nəyə görə olur Bunun bu? səbəbi çox ola bilər. Bunda qida maddələri çatışmazlığı ola bilər. Bundan əlavə rütubət çatışmazlığından da ola bilər. Yəni elə bitkilər var ki, rütubəti sevdiyi üçün otaqda xüsusi rejim yaratmaq lazımdır. Yəni su püskürülməlidir, müəyyən vaxt ərzində su püskürtmək lazımdır ki, otaqda rütubət əmələ gəlsin. Vallahi mətanət düz deyir. Buna xüsusi qulluq lazımdır. Necə çatdırsın bunu? Elmdir, rütubəti bəzisi sevir, bəzisi yox. Nə qədər hiss etməlisən ki, hansı bitki sevir. Bəli. Aləm qarışar bir-birinə yerdə. Hər bitkinin özünün xüsusiyyətini bilmək Bəli. lazımdır. Ən azından ki, ona qulluq eləmək də olsun. Sonra bitkini tən ortaya qoyuruq səliqə ilə və Mən sizə yardımcı olun. ətrafını doldururuq. Misal üçün, Salih xanım, bir söz deyim. Bu yaxınlarda qızıl gül əkmişdim. Mən də elə bilirəm ki, bu qızıl gülü necə o rayonda zatda o həmən qızıl güllər yoxdur. Hə ondan Torpaqda elə suyu əkmişdim də, verirsən. dibçəkdir. Böyür. Demək bu qalanski rozadır. Bu budanmalıdır. Yəni bu müəyyən o gülü açdı, açandan sonra o kol kimi daha budamalısan, karlik. Onu budamalısan. Hər budayanda görürsən ki, o daha da artır, gül açır, daha da artır, gül. Mən də deyirəm, ay Allah, bu niyə yanır görürsən belə? Yandı nəhayət. Yox, yanmaq istəyirdi, sonra mütəxəssisdən Niyə amma heç soruşdu. güllərinə göz dəydiyi olub? Yox, belə bədnəzər var. Bilmirəm gülə dəyə bilər ya Niyə yox. dəymiş ki? Canlı Dəyir. Hə, dəyə bilər, amma əgər insana o bədnəzər, o aur, o varsa, gülə də ola bilər. Çünki çox inanmıram olur. olmasın. Çox rastlaşmışam. Daha çox hansı güllər o nəzəri götürürlər öz üzərinə? Onun bir dəxli yoxdur. Əgər bir də görürsünüz elə bir mən hətta bilmirəm hansı kanaldadır görmüşəm ki, insan özü deyib ki, mən güzgüyə baxıram, özüm özümə gözüm deyir. Belə adamlar var. Bəxtəvər başına görə öz-özünə necə göz dəyə bilər? İndi eləncən adamlar da çoxdur. Gəlir, görür, bəlkə də istəmir ha. O deyir ki, ay nə qəşəngdir. Bir də görürsən ondan elə ki, bədnəzər tutur onu. Həmin gün başlayır, neynisən, eləyirsən, başlayır solmağa. Belə işlər mən Geri çox qaytarmaq rast gəldim. mümkündürmü əgər gözdən solarsa? Bir də görürsən, biraz özünü pis eləyir, təzədən gəlirsən, danışırsan, tərifləyirsən, söhbət eləyirsən. Qəşəng sözlər deyirsən Yavaş-yavaş yenə başlayır özünə gəlməyə. İnsan da elədir də, misali, nəsə bir acılayanda qəlbin sınır, amma başlayırsan bir gözəl söz deyəndə əhvalın yüksəlir, daha da yaxşı belə bir iş durursan, görürsən. Mən yenə dedim ki, insandan da hissiyatlıdır, çox. Doğrudan da elədir. Mən məsəl üçün, Yekunlaşdı mı İlkin? Bunu əkdikdən sonra doyunca suvarılmalıdır. 3 gün ardıcıl suvarılmalıdır bitki. 3 gün ardıcıl deyəndə gün ərzində neçə dəfə suvarmaq lazımdır? Gün ərzində bircə dəfə. Bir dəfə yetərlidir. yetərlidir, Məsələn, yəni. bu boyda dibçək gülünə nə qədər su versək olar? Bu da dibçək gülünə birinci əgər İlk dəfə əgər ilk dəfə əkindən əkindən versə? sonra hardasa 2-3 litr arasında su verilməlidir. 2-3 litr. Və gündəlik olaraq 3 gün ərzində nə qədər? Gündəlik artıq onu özünüz nizamlayırsınız da. Əgər su dibçəkdən çölə çıxırsa, altından süzülürsə, artıq dayandırmaq lazımdır suvarılmanı. Altında əgər su toplanırsa, o dibçəklərin alt qablarında. Çürüməməsi üçün artıq Onu suvarmaq lazımdır. mütəmadi olaraq atmaq lazımdır ki, altdan çürümə verməz.
Çox sağ olun. Təşəkkür eləyirəm. Sağ olun. Belə bizə izahlı şəkildə başa saldınız. İlkin, baxın, deyək ki, becərdik biz bunu. Becərmək biraz bizə asan gəlsə də, çətin gəlsə də, onu öyrənmək çox asandır. Amma onu artıq əkəndən sonra gülüb bunu yaşatmaq məsələsi var. Sonraki mərhələlərdə biz necə qulluq eləməliyik? Bax, bunu istəyirəm xanımlarımıza biraz asan bir şəkildə başa salaq ki, onlara çətin gəlməsin. Şəxsən mənə becərmək biraz çətin gəldi, əkmək biraz çətin gəldi, bilmirəm nə üçünsə. Gəlin ona baxmaq tərəfinə baxaq. Yəni ən azından biz onu əkilmiş variantda gətirib evimizə saxlaya bilərik. Evimizə gətirəndən sonra necə qulluq edək ki, o güllər daha da gözəlləşsin, solmasın. Bitkinin, hər bir bitkinin öz xasiyyəti var. Ona görə də bitkini alarkən Hacı qeyd etdiyi kimi mütəxəssisdən məsləhət almaq lazımdır ki, bu bitki kölgə sevir, yoxsa gün sevir, suyu nə qədər sevir, ya bunların hamısını öyrəndikdən sonra artıq bitkini evdə yerləşdirmək, düzgün yerləşdirmək lazımdır, yəni evdə. Yəni əgər bu bitki kölgə sevən bitkidirsə, günün altına qoysaq, gün şüası onu dərhal yandıracaq, yarpaqları yandıracaq. Yəni orada inkişaf eləyə bilməyəcək və yaxud gün sevərdirsə, biz onu gün düşməyən kölgə yerə qoysaq, o inkişaf etməyəcək, tezliklə xəstələnəcək və zəifləyib məhv olacaq. Buna görə də birinci yer seçməyə fikir verilməlidir. İkincisi odur ki, bitki qidalanmalıdır. Yəni bir canlı kimi qidalanmalıdır müntəzəm olaraq. Ona görə də hər bir bitkinin xasiyyətinə uyğun olaraq ona mineral və üzvü gübrələrdən istifadə olunmalıdır. Ona görə yəni bitki əkildikdən sonra, indi dibçəyini dəyişdikdən sonra dərhal gübrə vermək olmaz. Yəni ən azından bir 10 gün müddətində gübrə olmaz. Çünki köklərini onu yandıra bilər. Gübrəni hardasa bir ay əkdikdən bir ay sonra, bəli, hər bir gübrənin öz miqdarı var, yəni onun instruksiyasında yazılır hamısı. Belə bir yanaşma tərzi verək də, yəni biz hamımız güllərin xarakterini, xüsusiyyətini biləcəyimiz kimi bir deyim yoxdur. Yəni bunu bilməyə də bilərik. Məsələn, deyək ki, ucqar bir dağ kəndində, bir rayonda güllərə böyük bir həvəsi olan bir xanım var ki, həyətində, evində çox gözəl gülləri, dibçəkləri var. Məsələn, elə mən heç uzağa getməyəcəm. Mənim bir xalam var, Sevinç xalam, onun həyətində, evində o qədər gözəl dibçəklər var ki, amma mən əminəm ki, xalam o güllərin xarakterini, xüsusiyyətini bilmir. Sadəcə özünə uyğun şəkildə onu qulluq eləyir. Gün ərzində su verirmi, ya neçə gündən bir su verirmi, onu da bilmirəm. Bax, bunda bir o kör-kəranə olmasın da, sadəcə o, necə deyim sizə, bunu hamımız bilməyə bilərik. Gəlib mənim sizdən öyrənmək kimi bir şansım yoxdur. Gəlim sizdən öyrənim ki, bu gülün xarakteri nədir, bunun ayrıca xarakteri nədir, o birisinə necə baxmalıyam. Hamısına bir baxmaq yolu varmı, üsulu varmı ki, normal qidalandıra bilək biz bu gülləri? Bilirsiniz, bitkilər də müxtəlifdir də. Elə bitkilər var ki, həssas bitkilərdir, yəni qulluğa tələbkar bitkilərdir. Elə bitkilər var ki, qulluq tələb eləmir, elə də çox qulluq tələb eləmir və bu bitkiləri hər şəraitdə becərmək mümkün olur.